Azərbaycan Milli Elmlər Akademiyası Azad Həmkarlar İttifaqı Rəyasət Heyətinin növbəti iclası keçirilib. Tədbiri giriş sözü ilə Azad Həmkarlar İttifaqının sədri, hüquq elmləri doktoru professor Habil Qurbanov açaraq çoxilli səmərəli fəaliyyəti, eləcə də 70 illik yubileyi münasibəti ilə Torpaqşünaslıq və Agrokimya İnstitutunun Mineral Gübrələr Laboratoriyasının müdiri, həmin institutun həmkarlar təşkilatının sədri, aqrar elmlər doktoru Məmməd Məmmədovun AMİ Azad Həmkarlar İttifaqı Rəyasət Heyətinin fəxri fərmanı ilə təltif olunduğunu diqqətə çatdırıb. Habil Qurbanov Məmməd Məmmədovun bu yaxınlarda Rusiya Federasiyasının Sankt-Peterburq şəhərində yerləşən ekologiya və həyat fəaliyyətinin təhlükəsizliyi üzrə Beynəlxalq Elmlər Akademiyasının ekologiya ixtisası üzrə həqiqi üzvü seçildiyini bildirib. Daha sonra iclasda 20 yanvar faciəsinin Azərbaycan tarixinə qəhrəmanlıq səhifəsi kimi daxil olduğunu qeyd edən professor bildirib ki, Ermənistanın Azərbaycana qarşı ərazi iddialarına və Mikhail Qorbaçovun qərəzli siyasətinə qarşı küçə və meydanlara çıxan dinç əhaliyə qanlı divan tutulub. Sədr qeyd edib ki, 1990-cı il yanvarın 21-də xalqımızın böyük oğlu, ümumilli lider Heydər Əliyev Moskvada Azərbaycanın daimi nümayəndəliyində keçirdiyi mətbuat konfransında bu vəhşiliyi qətiyyətlə pisliyib, qətliamın baş vermə səbəblərini açıqlayıb, təşkilatçıların, günahkarların adlarını cəsarətlə dünyaya bəyan edib. 20 yanvar faciəsinə dövlət səviyyəsində ilk siyasi hüquqi qiymət də məhz Ulu Öndər Heydər Əliyev tərəfindən verilib. Tədbirdə çıxış eləyən Azad Həmkarlar İttifaqı Rəyasət Heyətinin sədri müavini, kimya elmləri doktoru professor Raya Nəcəfova və digərləri Sovet ordusu tərəfindən bir gecədə Azərbaycanın dinc əhalisinə qarşı törədilmiş xüsusi qəddarlıq və görünməmiş vəhşiliklər haqqında danışıblar. Çıxış eləyənlər həmin gecə elmimizin parlaq nümayəndələri professor İbrahim İbrahimov, İsmail Mursaqulov, Svetlana Məmmədovanın şəhid olduğunu, digər alimlər İdris Əhmədov və Parlaq Məmmədovanın isə ağır yaralandığını bildiriblər. Yetər Kərimli, Vaqif Vahabzadə, Ziya Xudiyev, İLM TV.